sales by the whole complex, and it will go to charity. Talebeler tarafından yaratılmış ve daha sonra ise birleşme kararını alarak tüm kulvanda yaratılmıştır. Pahalası bir çoğuna olduğumuz Aksiyada Fidan kimi bazı eserleri, səhvillerinde olan bazı kulaklarını ve en esası Diyan Afaziyada bize bu aksiyonda destek olmuşuz. Animal Care Club was found in 2018 in the February month where all the students from all kinds of Azerbaijani universities gathered together in order to help the animals. And today we raised a charity campaign, a charity concert dedicated to animals. And all the money which we'll collect from this event will be spent on animals' medical issues and treatment and food and etc. İnsanların şiddetine məruz qalan, hətta insanlar tərəfindən ciddi xəsarətlər alan, köməyə, sevgiyə və qayğıya ehtiyacı olan heyvanlara yardım və uzatmaqdan çəkinməyən gənc tələbələr. Özümüzü təqdim etdikdən sonra qonaqlarımız sırasında əyləşən və bizim üçün dəyərli olan insanlara sizə təqdim etmək istərdim və qeyd etmək istəyirəm ki, bugün onların burada olması bizi çox fərqləndirir. Trying to help those animals in need. One of them is actually here playing Santa Claus. Qui est la protection des animaux et le souci du soin à apporter aux animaux qui en ont besoin. Je crois que c'est avant tout une question de conscience et de cœur individuel. It's a matter of personal attention and conscience and good heart. And it's a honor for those who share this concern. Et c'est un honneur pour ceux qui ont ce souci. It is also more broadly taking individually part into the improvement of environment in this country. C'est aussi une manière pour chacun, pour chaque individu, de prendre part à l'amélioration de l'environnement dans ce pays. Because at the end of the story, what is environment? It's preserving life, taking care of life, improving. Gəlin, tanış olalım, işi kolay qılalım, sevəlim, sevilərim, dünya kimsəyə qalmaz. Mən sizin hamınızı, bu insanları, faunamızı, floranızı sevməyə dəvət edirəm. Hamınıza böyük uğurlar arzulayıram və bu möhtəşəm gecəni bizə yaşadan klubumuzun bütün üzvlərini əməyə keçən hər kəsə çox böyük təşəkkürlərimi bildirirəm və onu da bildirirəm ki, biz həmişə tələbələrimizlə birlikdə sizin bütün aksiyalarınızda, bütün dəyərli fəaliyyətlərinizdə sizin yanınızda olacağıq. Sağ olun. Qarşınızda sizi qonaqlarımızdan biri gecəyə gözəl bir performansla ilə çıxış edəcək qonaqlarımızdan biri Altun Zeynalov səhnəyə dəvət edirik. Thank you.
çalışma müsabakasında temsil eden, ekseriyetimizin gelip nefret eden Diana Haciyeva ve Cihat Grubu.